Megahand mağazası müştərilərini sevindirməyə davam edir. Belə ki, Megahandın 3-cü mağazası Bakı şəhəri 8-ci kilometr, Tərgül Ticarət Mərkəzinin 2-ci mərtəbəsində fəaliyyətə başlayıb. Megahand çoxlu və fərqli Avropa geyim markalarının bir əldə toplanaraq seçilib, çeşidlənib müştərilərə çatdırılmasını təmin edir. Siz mağazaya gəlib zövqünüzə uyğun kişi, qadın, uşaq, ev tekstili və digər çeşid malları bəyənib ala bilərsiniz. Megahand hər iki həftədən bir 100% tam yenilənən və hər şənbə yeni mal əlavələri ilə xidmətinizdədir. 2 haftalıq indirim sistemi ilə cümartesi günü komple mal açımı, pazar günü mal ilavə, pazartesi %10, salı %10, çarşamba %20, 30, 40, 50 olub 2 hafta içərisində %90 indirimlərlə mağazalarımız hizmetinizdədir. Mağazamız Azərbaycanda 3-cü mağazamızdır, Bakı şəhərində 2-ci mağazamızdır. Biz düşünürük ki, bundan sonra da bölgələrdə mağazalarımızın sayını artıraq, məqsədimiz əhalimizə, xalqımıza yüksək dərəcədə xidmət etməkdir. Çox güclü, səliqəli işləyən bir şirkətdir. Bu yolda onlara uğurlar arzulayıram, xeyirli, bərəkətli olsun. Mağazaya gələn alıcılar da malların keyfiyyətindən razı qaldıqlarını bildiriblər. Mallar çox keyfiyyətlidir, xoşum gəldi, qiymətlər də münasibdir. Real indirim həyata keçirirlər və cəmiyyət üçün iş görürlər. Və inşallah Megahand rəhbərliyinə də uğurlar arzulayıram. Arzu edirəm ki, bu filial Azərbaycanın hər yerində açılsın. Şəmistan Fikrətli, Firuz Adgözəlov, Dünya TV.